Azərbaycan və Türkiyə qartalları ölkəmizin səmasında uçuşlar həyata keçirirlər. Turaz qartalı 2017 hərbi təlimləri davam edir. Təlimin növbəti günündə döyüş təyyarələrinin yüksək səviyyəli manevrlərini məktəblərdə izləyiblər. Turaz Qartalı 2017 hərbi taktiki təlimlərinin növbəti günü döyüş təyyarələrinin hava məkanında və yer səthində düşmənin şərti obyektinin tapılması və məhv edilməsinə həsr olunub. Taktiki təlimlər zamanı Türkiyə və Azərbaycan Silahlı Qüvvələrinin pilotları hava məkanında uçuş manevrləri və bir-biri ilə qarşılıqlı anlaşmaları əsas götürüblər. Biz artıq Türkiyə Hərbi Hava Qüvvələrinin pilotları ilə heç bir anlaşılmaz suallarımız qalmayıbdı. Artıq biz bir-birimizlə anlaşmaq tərəfindən uçmağımız bir yerdə deyil. Artıq biz təlim üzrə döyüş tapşırıqlarını yerinə yetiririk. Hal-hazırda gördüyünüz, biraz bundan öncə gördüyünüz iki F-16 təyyarəsinin qalxışı ilə bizdə Azərbaycan Respublikasının aerodromlarından MiG-29 və Su-25 təyyarələri qalxışları yerinə yetirdi. F-16 təyyarələri Su-25 təyyarələrin müşahidə edib və qoruma işini yerinə yetirəcəklər. F-16 uçağı ilə Su-25 uçağı nə qədər... F-16 təyyarəsi idi, Su-25 təyyarəsi. Nə qədər fərqli xüsusiyyətə sahib olsalar da, nə qədər fərqli taktik planlamaları olsa da gözləməmiz budur. Bərabər missiyanı yerinə yetirə biləcək xüsusiyyətlərə sahibdirlər. Dolayısıyla bu anlamda hər iki ölkənin həm əsgəri mənada, həm də digər mənada əlaqələrinin daha da sağlam olmasını arzu edirəm. Həm askeri anlamda, həm də digər anlamlarda. Buraya gəlməmizin asıl amacı... Buraya gəlməkdə əsıl məqsədimiz həm əsgəri biliklər, həm də iş birliyi mənasında bildiklərimizi bir-birimizlə paylaşmaqdır. Çox faydalı oldu. Turaz Qartalı 2017 təlimlərində qəzaya uğramış təyyarələrin aşkarlanmasında və təxliyə olunmasında istifadə olunan helikopterlərdən də istifadə edilib. Turaz Qartalı 2017 birgə hərbi taktiki təlimlərini məktəblərdə izləyirdi. Bura gəlmək mənim üçün həqiqətən də çox xoş oldu. Burada döyüş təyyarələrini, helikopterlərini görmək mənim üçün də maraqlı oldu. Mənim əvvəlcədən də bunlar haqqında az da olsa məlumatım var idi. Atam da hərbiçi olduğu üçün belə mənim üçün də qürur verdi həqiqətən Azərbaycan ordusunun gücünü görmək. O qədər təsəvvürüm yox idi, amma bu gün gördüm və bu mənim üçün çox sevindirici bir hal oldu. Nə qədər olmasa da bunun haqqında məlumat topladım. Bu ayın 30-una kimi davam edəcək təlimlərə iki ölkənin hərbi hava qüvvələrinə məxsus MiG-29, F-16, Su-25, C-130 Herkules, A-400M, JASA-SN 235 təyyarələri, Mi-35, Mi-17, Skorsky S-70 helikopterlərindən ibarət 30-a dək aviasiya vasitəsi qatılıb. Elmir Həsanov, Daşqın Abdullayev, Ramin Ələsgərli, Yevlax.